Yeni qalmaqal. Maska ilə yaşayır. Tüm üzü botoksdir. Niyə təhqir edirsin? Şov əhlinin səs küylü açıqlamaları. Hansı mahnıdır? Badə, badə. Davam eləsinlər qıcıqlanmağa. Aygün Kazımovanın bahalı mal mülkü. Özümə villa alım, öz də harda. Mustafa Cecəlini ATV kanalına gətirən səbəb. Mən Mustafa Cecəli, şu anda ATV kanalındayız. Sabah saat 14:40-da ATV Magazin onlarla da.